O ben değilim. Bu da yok. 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 Bu da yok. Bak bu benim. Beli, bu odu. Həyat eşqi ilə dolu Xuraman Qasımova. Doğulduğu şəhəri, ailəni sevən, sahib olduğu sənətə böyük məhəbbətlə yanaşan, şəxsiyyətini tanıdan və sübut eləyən sənət xanımı. Vokal ustası. Sahib olduğu nə varsa, səsi, aktyorluq bacarığı, opera tamaşalarında oynamaq istedadı. Bütün bunlar Xuraman xanımda bir səhnə ulduzunun xarakterini formalaşdırıb. Həm sadə, həm də məsafəli, həm şıltaq, həm də ciddi və dözümlü. Portretimi çekmek istiyor. O kadar güzel kız var ki. Ben tekşe senin yüzünün çizgilerini çekmirem. Ben senin kalbini, duygularını, arzularını çekirem. Ah bu çetindir. Çok çetindir. Gənc yaşlarında Azərbaycan kinosunda bir neçə maraqlı obrazlar yaradan Xuraman xanım çox təvazökar olmaqla yanaşı, həm də sənətinə qarşı həddindən artıq məsuliyyətlidir. Xuraman xanımda ən gözəl xüsusiyyətlərdən biri indi bir çox bizim sənət xanımlarında, xüsusən gənclərdə çatışmayan xüsusiyyətlərdən biri odur ki, Xuraman xanım yalnız yaradıcılığı ilə bağlı danışmağı sevir. Yeniyetmə yaşlarından filmlərə çəkilməyə başlayan Xuraman xanım görünüşündəki dəyişiklikləri sevmir. Xüsusilə əgər bu dəyişiklik onu eybəcər göstərirsə. Lifçi qız filminə çəkilən aktrisa xoşlamadığı belə bir xoşa gəlməz hadisəni yaşayır. Qrimyoşalarda çalışırlar elə mənim az da olsa biraz simpatiyamın üstünü də belə qrimravat edirlər ki, heç orada qalmam. Özümə baxıram, doğrudan ağlamağım gəlir. Gəl, mən bu qədər də eybəcər deyirəm axı, bunlar niyə məni belə çirkin eləyirlər? Bu zaman hələ Xuraman xanım sənəti ilə bağlı qərar verməmişdi. O, hər bir 15 yaşlı qız kimi hadisələri öz axarına buraxmışdı. Amma heç zaman ağlına gəlməzdi ki, nə vaxtsa filmlərə çəkiləcək. Bəli, Xuraman xanım filmlərə çəkildi, tanındı, sevildi. Lakin illər keçdi, dünya Xuraman xanımı kino aktrisası kimi deyil, istedadlı bir vokal ustası kimi tanıdı.
Niye orada durmuşsunuz? Ben. Yakın gelin görün. Size iştirem. Dediler ki bugün gelin bura. İşe arıza vermişim. Familyanız. Zeynalova. Dertten deyin iştirem. Lale. Zeynalova Lale. İşe başlayabilirsiniz. Hizmet lifti. Meşhur opera ifaçısı Xuraman Qasımova 1951 ilin 6 iyununda Bakıda dünyaya göz açıb. 1975 ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirib. Uzun müddət opera və balet teatrında çalışıb. Soprano səsi ilə dünya səhnələrində uğurla çıxış edib. Bir sıra beynəlxalq mükafatların, şöhrət və şərəf ordenlərinin sahibidir. Amma hər şeydən əvvəl Xuraman xanım bir ziyalı ailəsinin yetişdirdiyi evladdır. Mən qürur duyuram ki, mənim belə valideynlərim olub, necə olub, anam, atam, ondan sonra üç evlad evdən olmuşum, mən kiçikliyəm və bu ailədə çox belə sağlam əhval-ruhiyyə olub. Onun uşaqlığı görkəmli musiqiçilərin əhatəsində keçib. Xuraman xanım dirijor Niyazinin tez-tez onlara gəlib getdiyini söyləyir. Musiqiyə sevgi də məhz belə qonaqların və valideynlərin sayəsində yaranıb. Xuraman Qasımovanın atası Əkrəm Qasımov indiki Neft Akademiyasını bitirib, anası da Tibb Universitetinin tələbəsi olub. Amma hər ikisinin musiqiyə, mədəniyyətə böyük marağı olub. Atamızın çox gözəl səsi var idi, anamız da musiqini sevərdi, lakin onlar peşəkar musiqiçi olmadılar. Amma musiqini və hər bir alətdə çala bilirdilər. Fortepiano da mükəmməl çalırdılar, tar da mükəmməl çalırdılar. Və biz bax belə gözəl bir musiqi həvəsi ilə böyüyürdük. Anasını xatırlayarkən sənətkar ondan gördüyü nümunəvi tərbiyəyə görə həmişə minnətdar olduğunu deyir. Xuraman xanımı səhnəyə doğru aparan birinci amil evdən aldığı dəstək idi. Hələ Bakıda 23 nömrəli məktəbdə oxuyarkən qızcığaz bəzi dərnəklərə yazılmışdı. Biz şagird deyildim, müəllimlərim məni sevərdi və ümumiyyətlə mən belə şıltaq bir qız idim. Məktəbli devrində səsim uşaqlıqdan olduğu üçün əlbəttə ki, məktəbdə olan çoxlu musiqi dərnəklərinə gedərdim. Bu dərnəklərin siyahını artırmaq olar. Qızcığaz sevimli fənləri ilə yanaşı musiqiyə də maraq göstərirdi. Amma vokal onun heç ağlından da keçmirdi. Mən istəyirdim Sadəcə, əlbəttə ki, iki növbədə valideynlər. Valideynlər bizi doğru yola yönəldilər və ona görə də mən həm Bakı Dövlət Universitetinə başvurdum, eyni zamanda da anam məni belə tanımış. Deməli, məni yaxınlaşdırdı və onlar mənim səsimi dinləyəndən sonra təklif elədilər ki, mən də konservatoriyaya daxil. Beləliklə, Xuraman xanım konservatoriyanın vokal fakültəsinə daxil oldu. Ali məktəbdə oxuduğu 5 il ərzində Xuraman Qasımova müxtəlif müsabiqələrə qatılıb, yüksək dərəcəli diplomlara layiq görülüb. İfaçı deyir ki, tələbə olduğu dövrlərdə tez-tez opera teatrına gedərdi. Bu, ona peşəkar səhnəni öyrənməyə kömək elədi. Teatra hazırlıq devri lazımdır. Birdən-birə tələbəyəkən teatra gəlmək, tezdir, hər halda bir qədər təcrübə lazımdır səhnə insanı üçün. Ailədə Xuraman xanımın sənətinə ən yaxın insan bacısı, görkəmli opera müğənnisi Fidan Qasımovadır. Uzun illər, elə indinin özündə də iki bacı bir səhnəni bölüşür. Müsahibimiz deyir ki, hələ uşaqlıqdan böyük bacısının yolu ilə irəliyib. Daim onun kimi uğurlu müğənni olmağı arzulayıb. Fidan xanım çox uğurlu bir tələbə idi. Çox belə
ümid bəsləyən bir tələbə idi. Hamı ona böyük, deməli, qarşıda böyük bir səhnə həyatı, kariyerası arzulayırdı. Və mən əlbəttə ki, onun uğurları ilə, ilk uğurları ilə çox sevinirdim və onun yoluna davam etdim. Ona oxşamaq, onu kimi bacarıqlı olmaq çalışırdım hər halda. Xuraman xanım bunu bacardı, həm də sadəcə uğur əldə etmədi. Səhnədə müstəqil bir ifaçı kimi də öz sözünü dedi. Buna baxmayaraq, o Fidan xanımla iş birliyinə böyük önəm verir və iki güclü səsin bir arada olmasına üstünlük verir. Fidan Qasımova eyni zamanda skripka ifaçısıdır. Xuraman xanımın ikinci sənəti isə aktrisalıqdır. İfaçının təsadüf adlandırdığı bu tarixçə məktəbli qızın çəkilişə dəvət olunması ilə başlayır. O zaman film üçün yeni simalar bir qayda olaraq məktəblərdən seçilirdi. Yaradıcı heyət bu dəfə lifçi qız obrazı üçün bir xanım axtarmağa yollanmışdı. Bu film üçün, deməli, xidmət lifti filmi üçün Seyid Veylinin əsəri üzərində Həsən Seydilinin qəhrəman axtarırdılar. Qəhrəman belə arıq, uzun boylu bir gənc qız olmalı idi. Bütün məktəblərə, burada mərkəzdə olan məktəblərə gedirdilər. Nəysə bizim məktəbə, bizim sinifimizə də gedirdilər, amma mən onda 5-ci, 6-cı sinifdə oxuyurdum. Amma qəhrəmanımı Lalə obrazı 17 yaşında, 18 yaşında bir gənc qız idi. Hara aparım? Göğün 7. katına. Ben getirem her yanı, ben getirem her yanı, tapım senin aslı ceyranı. Ben getirem her yanı, ben getirem her yanı, tapım senin aslı ceyranı. Dara kaşlık, güzel çoklu. Xuraman xanım təsəvvür eləməzdi ki, bu rol üçün təsdiqlənəcək. Çünki rejissor çoxlu sayda, həm də ondan yaşca böyük olan həvəskar aktrisalar arasında seçim eləməli idi. Foto və video sınaqlardan sonra arıq, cılız Xuraman Laləyə çevrildi. Cansızın bir sən, keç avtobusa. Soyuq deyə, küllü. Küllü, tez tərpə. Metraja görə, kiçik metrajlı film olduğuna görə çox səhnələr orada göstərilmədi təbii ki, vaxt məhdudluğundan. Mən də üzüldüm və bugünə qədər bir üzülən şey də odur ki, heç bir, mən 3 dənə filmdə çəkilmişəm məktəbli devrində, heç bir filmdə mənə, məsələn, baxmayaraq ki, filmin gözəl bəstəkarları olub, amma heç birində mənə özüm bir mahnı oxumağa, bir rəqs etməyə səhnələr ayrılmamışdı. Bu isə Xuraman Qasımovanın arzusudur. Filmdə sadəcə aktrisa kimi yox, həm də müğənni kimi qabiliyyətini göstərmək istəsə də, o hələ belə bir fürsətlə rastlaşmıyor.
Gənc ikən çox utancaq olduğunu deyən Xuraman xanım arzularını rejissorla bölüşmürdü, amma nə istədiyini də ondan soruşmurdular. Çəkilişlər Xuraman xanımı dərslərindən ayırırdı. Buna görə də Mən ki gözəl deyildin filmi lentə alınarkən aktrisa təhsilini nəzərə almağa məcbur oldu. Bir qədər dərslərdən geri qaldım. Əlbəttə ki, bu da təbiidir. Məsələn, artıq ikinci filmə dəvət eləyəndə orada valideynlərim bir şərt qoydu ki, belə ayırsınlar vaxtı, çəkiliş vaxtları ki, mən məsələn, məktəbdən ayrılmayayım. Mənim üçün çox vacib idi, çünki mən gözəl bir məktəbdə oxuyurdum və dərslərdən geri qalmaq istəmirdim. Ona görə də çox yorulurdum. Təkcə dərs yox, obrazın mürəkkəbliyi də aktrisanı yorurdu. Şərif dayı, faşizm başqa ölkələrə də keçə bilər. Keçə bilər. Onda yenə müharibə olar? O asılıdır insanların özündən bağlı. Səndən də asılıdır, məndən də. Gedək qızım. Çətin tali, müharibə, həsrət, bütün bu faktorlar Mən ki gözəl deyildim filminin əsasını təşkil edir. Orada da mənim qəhrəmanım yaşca məndən bir qədər böyük idi, amma yenə də mənim müasirlərim idi. Yenə də. Ona görə bir tərəfdən çətin idi, çünki biz Bakıdan ayrılmaq zorunda olduq. Film çəkilirdi, deməli, Gəncə şəhərinin yanında bir kənd var idi, Bayan kəndi, bax orada çəkilirdi. Əksəriyyəti neçə nəfər çəkiliş qrupu tamamən 3-4 aylığa Gəncəyə getdik. Qumru bacı, Qumru bacı! Sənə məktub var. Ver görüm. Oyna verim. Elə burada. Hə. Bütün səfərlərində olduğu kimi, Gəncəyə də Xuraman xanım anası ilə gəlmişdi. Çünki o zaman aktrisa çox balaca idi. Hətta dərslərindən geri qalmamaq üçün Gəncədə məktəbə gedirdi. Kinoya gəldiyi ilk gündən Xuraman Qasımoya peşəkarlarla işləmək nəsib olub. Məsələn, Mən ki gözəl deyildim filmində o, Şahmar Ələkbərov, Ağarza Quliyev kimi sənət ustaları ilə işləyib. Bu gənc aktrisa üçün bir məktəb idi. Hər şeydən çox Xuraman xanım öz obrazını sevirdi. Ümitsiz, talihsiz Səidə çox sevirdi. Bu qəhrəmanı çox sevmişdim. Onun talihi məni həyəcanlandırırdı. Acıyırdım onun talihinə. Gənc qız, anasız böyümüş bir qız. Atası onu böyüdür, ondan sonra atası müharibəyə gedir. Qız onun yolunu gözləyir, hələ də belə daha artıq görüşmürlər. Onun ölüm xəbəri gəlir. Bax belə, gənc bir qızın talihi, ağır günlər. Bu mənim üçün də çox çətin idi, çünki o vaxtlar mənim atam sağ idi. Mən düşünməzdim belə bir səhnələri necə ifa eləyəcəyəm, orada çətin səhnələr var idi. Çünki atamı çox sevirdim, onun yəni dünyasını dəyişməyini heç düşünmürdüm, ağlıma belə gəlmirdi. Amma kinoda bunun da sən yəni rastlaşaraq məcbursan yaşayasan. Səidə, qızım, məni bağışla. Mən də günahkarım.
Şerif dayı size ne olur? Xuraman Qasımova konservatoriyada oxuduğu illərdə də ona müxtəlif rejissorlardan təkliflər gəlirdi. Amma heç bir ssenari aktrisanın ürəyincə olmurdu. Həm də Xuraman xanım artıq sadəcə vokal haqqında düşünürdü və bəzən də film çəkilişlərindəki vaxt itkisi ilə barışmaq istəmirdi. Mən ümumiyyətlə uşaqlıqdan bütün günümü cədvəl kimi bax belə dəqiqə-dəqiqə, saat-saat bilirdim nə edəcəyim. Amma bəzən, indi bilmirəm, siz bu çətin kino sənətində bir qədər çalışan insanlar onu o vaxtlar görmüşdülər ki, bəzən deməli, çəkiliş meydanında oturursan və saatlarla, günəş çıxmadı, günləri buludlu hava oldu, məsələn, yağışlı hava oldu, bax, belə yarım günü gözləyirsən, bilmirəm, gəldi buludlar, getdi, artıq günəş çıxır, bax, bunlar hamısı biraz mənim vaxtımı aparırdı, belə zənn edirdim, ona görə mən soyudum kinoda. Beləliklə, kinodan tamamilə ayrılan Xuraman xanım yalnız bir halda yenidən bu sənətə qayıda bilər. Əgər o çoxdan arzuladığı vokal ifaçısı obrazını canlandırsa. Xuraman xanım deyir ki, bacısı ilə birgə böyük məmuniyyətlə filmə çəkilərdi. Həm də bu film izləyicilər üçün çox maraqlı olardı. Çünki onların taleyində çoxlu diqqət çəkən hadisələr var. Aktrisanın səhnə fəaliyyətinə nəzər yetirək. Fidan xanımla birgə Xuraman Qasımova, Cəfər Cabbarlının Sevil, Giacomo Puccini'nin Bagema operalarında yadda qalan obrazlar yaradıblar. Teatrda isə ilk rolu Aldanmış Kəvakib operasında xanım obrazı olub. 70-ci illərin ortasıydı. Həmən o gün ki, mənim premyeram olmalıydı. Mənim atam çox ağır xəstələndi, reanimatorda yatırdı. Amma ona baxmayaraq, mən bu premyeranı ifa etməliydim. Bu mənim ilk rolum olmuşdu. Aktrisa 1976-cı ildən Azərbaycan Dövlət Opera və Balet Teatrında çalışır. Uzun illər ərzində o ölkəmizin opera ənənələrini yerli və xarici tamaşaçılara nümayiş etdirib. Cəfər Cabbarlının Sevili, Fikrət Əmirovla birlikdə. Bu gözəl əsəri Fidan xanım da mənə ikimiz bir səhnədə, bir tamaşada ifa etməyə nəsib olmuşdu. O illərdə Fikrət Əmirov düşündü, təkrar səhnələşdirsin bu əsəri yeni quruluşda məhz Fidan və Xuraman Qasımovlar üçün. Çox sevinirdi bizim bəstəkarlar ki, səhnəyə iki dənə Azərbaycan səsi gəlib, gənc müğənnilər gəlib və bu ilk tamaşa deyildi ki, biz bir səhnədə, bir operada ikimiz çıxış eləyirdik.
Ayrı ayrı vaxtlarda Sevil operasında Xuraman xanım həm Sevili, həm də Dilbəri canlandırıb. Fikrət Əmirov kimi böyük bəstəkarla işləyən və görkəmli rejissor Rauf Abdullayevin idarəsi ilə keçirilən tamaşalarda oynayan Xuraman xanım o illəri böyük sevgi ilə xatırlayır. Giuseppe Verdi'nin məşhur qəhrəmanı Desdemona, Çaykovskinin Yevgeniya Onegin əsərində Tatiana, Tosca operasındakı ifalar hər biri aktrisaya çox doğmadı. Elə milli teatrda da. Amma təəssüf ki, həyat Xuraman xanımı opera səhnəsindən ayırır. Biz bir müddət çox fəal çalışmağa başladıq teatrda və böyük bir xalqımız böyük bir faciəni yaşadı. Teatrımız yandı, bilirsiniz. Teatrımız yandı, tamamən 2 il deməli bağlandı. Hadisə təsadüfən baş verdi. Opera və balet teatrı təmirə bağlanmışdı. Təhvil veriləcəyi vaxta az qalmış, qəfil yanğın başladı. Bu teatrın xidmətçisindən tutmuş rəhbərliyinə kimi hər bir üzvünə çox pis təsir elədi. Hadisə baş verənə qədər Xuraman xanım oynadığı son obrazı belə xatırlayır. Sonuncu partiyam natavan obrazı olub yaratmışdım. Bu qəhrəman, cəsur bizim şairəmiz Xurşud Banu'na Talan operasını yaratmışdım. Opera səhnəmizin opera teatrımızın səhnəsində. Onlar hamısını bacarıqla ifa etmək üçün əlbəttə ki, yaşamalısın. O obrazları sevməlisin. Ona görə də mən deyə bilmərəm, məsələn, Tatiananımı çox sevirəm. Sevilimi çox sevirəm, Toskanımı çox sevirəm. Opera və balet teatrında baş verən yanğın öz ardınca Xuraman və Fidan Qasımovaların həyatında da yeni bir istiqamət alovlandırdı. Amma bu alov Xuraman xanımı bu günədək yandırır. İş orasındadır ki, teatr yenidən istifadəyə verildikdən sonra artıq bu gözəl səsə sahib iki aktrisanı tamaşalara dəvət etmədilər. Özümüz Fidan xanımla mən bir 6 ilə yaxın xaricdə deməli çalışmağa dəvət almışdı. Türkiyə qardaş Türkiyə ölkəsində idi. Bunlar hamısı bir qədər məni və Fidanı opera səhnəsindən ayırdı. İndi isə mən demək olar ki, çox fəal sadəcə öz konsert ifaçılığı davam edirəm və gənc nəsil yetişdirməklə məşğul. Beləliklə bacılar, hələ teatrın aqibətinin sual altında olduğu dövrdə başladıqları konsert fəaliyyətini davam etdirməli oldular. Hər ziyanda bir xeyir var deyirlər. Bəlkə də aktrisa opera səhnəsində tuta biləcəyi parlaq mövqeyini itirdi. Amma bu sadəcə ifaçının həyatında tez-tez təsadüf olunan qəfil dəyişikliklərdən biridir. Məhz xarici qastrol səfərləri sayəsində Qasımovalar bir daha Azərbaycan övladlarının istedadını dünyaya sübut etdilər. Bu uzun çəkmir. Mənim və Fidan xanımın opera teatrımızda çalışmaq müddəti uzun olmadı. Kim itirdi bilmirəm. Yəqin ki, buna tamaşaçılar cavab verir. Xuraman Qasımova çox erkən dövrdə pedaqoji fəaliyyətə başlayıb. Yəni, başqaları bu yaşda hələ karyera qururdular. Amma konservatoriyada dərs dedikləri müddətdə də Xuraman və Fidan bacıları konsertlərdə iştirak edirdilər. Mən isə 82-ci ildən kafedramıza gəldim, müraciət etdim. Artıq mənim arxamda 3 dənə qələbə, beynəlxalq müsabiqələrin qalibçisi olmuşdum. Fidan xanım da onu da qeyd edim ki, Fidan xanım da o artıq bir neçə müsabiqənin qalibçisi idi. Birinci yerləri qazanmışdı və bu təcrübə bizi ruhlandırmışdı pedaqoji fəaliyyətə başlayıb.
1994-cü ildən bəri Xuraman Qasımova Bakı Musiqi Akademiyasında solo oxuma və opera hazırlığı kafedrasının müdürüdür. Bu sahə ölkəmiz müstəqillik əldə elədikdən sonra Ulu Öndər Heydər Əliyevin xüsusi diqqətində idi. Məqsəd zəngin musiqi tariximizi dünyaya tanıtmaq idi və bu işdə də ilk növbədə peşəkar müğənnilərə ehtiyacı vardı. Bu sahədə bax belə fəal çalışmağı bizə Ulu Öndərimiz Heydər Əliyev tapşırmışdı ki, biz Azərbaycandan uzaqlaşmaya və bu sahəni Fidan xanımla mən necə deyərlər öz bacarığımızla göz altına alaq və biz də söz verdik. Buna görə də müğənnilərin repertuarında daim milli musiqi, əsasən xalq mahnıları olardı. Onlar hər dəfə səhnəyə çıxanda mütləq Azərbaycan bəstəkarlarının əsərlərini ifa edirdilər. Bu sadəcə bir siyasət deyildi. İfaçıların doğma musiqiyə bəslədikləri sevgi onları milli notlara bağlayırdı. Xalq mahnılarını mən uşaqlıqdan həvəslə dinləyirdim. Çünki atamızın gözəl səsi vardı, qeyd etmişdim onu. Və bizim evimizə gələn bəstəkarlar, atamla dostluq edən insanlar bu mahnıları bizim evdə də ifa edirdilər. Məsələn, Maestro Niyazi öz arzusunu mən, nə bilim, 2-3 yaşında olanda onun dizinin üstündə oturaraq eşitmişdim və digər mahnıları. Ona görə həvəslə ifa edirdik. Onları əzbər bilirdik 2-3 yaşından belə. Çox zaman səhnədə uğur, şəxsi həyatda uğursuzluq deməkdir. Çünki səhnə adamı artıq təkcə ailəsi üçün deyil, sənəti üçün yaşayır. Xuraman Qasımova da gənc və gözəl xanımlar kimi əks cinsin diqqətini cəlb eləyirdi. Amma o artıq sadəcə özünə deyil, xalqa məxsus idi. Odur ki, həyat yoldaşını elə seçməli idi ki, sənətinə də sadiq qala bilsin. Mən davam gətirə bilmirəm. Bütün bu müsibətlərə anaların göz yaşlarına dözmək çətindir. Mən daha bacarmıram. Xahişim budur ki, məni bu işdən azad edəsiz. Ağızım, nə yerə durub gəlmisən? Sənlik burada bir iş yoxdur. Gəlib gedəniniz var. Evdə olmağın lazımdır. Get bala. Hə, sənə çatacaq. Məzahir? Mən anama o vaxtdan bəri cavab yaza bilməmişəm. Xətrinə dəyməsin. Sən anamın gəlini olarsan mı Səidə? Ölçüb biçəsən ki, biləsən o ailəyə ki, sən gedəcəksən, o insanla ki, sən həyat qurmağa çalışırsan, onlar sənin gələcək yaradıcılıq taleyinə maneçilik göstərməsinlər. Ürəyimdə bir arzum var. İstəyirəm həyatda maraqlı hər nə varsa, hamısını görəm, duyam. Lala, nə üçün belə biraz bəzəkli danışırsınız? Yəqin ki, çox kitab oxuyuram. Çox vaxt kitabdakı qəhrəmanlarla söhbət eləyirəm. Evdə, küçədə, işdə isə nədənsə çox danışmaq istəmirəm. Çox vaxt öz-özümlə danışıram. Bəyəm sizin bir dostunuz, yoldaşınız yoxdur. Yox.
başınızı uca tutun. Ve bu bizim için asan değildi. Çünkü bazıları belli bizi sahnede sevirdiler, hoşlarına gelirdi. Diğerleri dediler ki yok olmaz, sənətinizi mütləq bırakmalısınız. Çok təəssüflər olsun ama doğrudan da böyle ailelerde, bakmayarak ki ziyalı ailelerden genç oğlanlar bize hansı bir təklifleri olurdu. Lakin valideynler meselesi var, büyük küçük meselesi var. O gelin sen kardeşindir. Ha, Ömer. Kızım. Elə bilirdim mənə güləcəksən. Hamı qəhrəman olmaz ki. Qəribədir. Eyniylə bu sözləri bir vaxt anam da mənə demişdi. Anan çoxdan rəhmətə gedir. 3 ildir. Axşamlar onun böyründə oturub dərslərimi hazırlardım. Hərdən mənə elə gəlirdi ki, sən də bizimləsən. Biz ki bircə ildir tanış olmuşuq. Yox, 3 ildir. Ay, uydurursan ha. Yadında da sənin şəklin jurnalda çıxmışdı. Mən onu kəsib götürmüşdüm. Sonra sənə məktub da yazdım. Amma cavab vermədi. De görüm, sən adı bir adamı sevə bilərsən. Belə, lap məni. Səni niyə axı? Ona görə ki, sənə vurulmuşam. 3 ildən artırdı xəyalımdasan. Əvvəl bir arzu idi. Başa düşürsən. İnan, hicran, inan. Mən səni çox sevirəm. Çox. Hər ailə gəlinin aylarla xarici ölkədə qastrol səfərində olmasını qəbul eləməzdi. Amma Xuraman xanım da gözəl ailə sahibi olmağı arzulayırdı. Bir gündə belə oldu. Təəssüf ki, bu evlilik uzun çəkmədi. Şəxsi həyatı, həyat yoldaşından ayrılması barədə hər kəslə danışmağı sevməyən Xuraman xanım yenə də məsələni yüngülcə ötüb keçdi. Hər şey arxada qalıb. Heç nəyə görə peşman deyiləm, dedi. Lala, hoş gördük. Daha salam. Haberim var, işe düzelirim. Doğrudan, tebrik ediyorum. Sağ ol. Ama hiç kim inanmır, hamı təəccüb edir. Niye ki? Hamı deyir, ne vaxtındır. Axı boyun bacadan çıkmayıb. Yadına gelir, uşaqlıqda bir yerde oynayardık. Uşaqlıq günleri daha keçdi. Bilirim, ama ister istemez adamı yadına düşür. Ay, onda dalaşardık. Bilirsen, korkuram birden işe götürmediler. Sen de öyle iş aktar tap ki götürsünler. Neriman, belki benimle gidesin. Hayır, telesirem. Sağ ol Cildet. Hoş geldin. Səhnə adamlarını fərqləndirən cəhət var. Onlar kimsəsiz qalsalar belə təsəlli tapacaqları əbədi məkan var. Sənət. Odur ki, bugün Xuraman Qasımova milli mədəniyyətimizə verdiyi töhfələrlə fəxr eləyərək yalnız irəliyə baxır. Bəzən də sənətdəki nasazlıqları görür. İndi məsələn artıq belə utanmırlar, deyirlər ki, mən 5 yaşından bu böyük səhnədəyəm. Təbii ki, mən belə bir şey ağlıma da gətirə bilmərəm, belə deyə bilmərəm ki, baxmayaraq, o yaşında artıq mən Tofiq Quliyevin qabağında oxuyurdum. O yaşında mən Cahangir Cahangirovun əsərlərini ifa edirdim, bilirsiniz. Yəni, bu biraz ciddi duyulmaz və ciddi qəbul edilməz. Amma peşəkar bir müğənnib olandan sonra təbii ki, bu əsərləri təkrar ifa edəndə tam başqa cürə alınır və insan onları başqa cürə ərsə gətirir. Musiqi onun qanındadır və bu istedadı Xuraman xanım tələbələrinə də öyrətməyə çalışır. Yeni nəslin bacarıqlı nümayəndələrinin çox olduğunu deyən ifacı bəzən sadəcə öyrənməyin yetərsiz olduğunu vurğuluyur. İlk növbədə insanın qəlbində vokala sevgi olmalıdır deyir. Məhz belə gəncləri yetişdirmək üçün Xuraman xanım Fidan Qasımova ilə birgə 1997-ci ildə Vokalçıların Respublika Festivalını təsis eləyib. Bundan əlavə vokalistlərin xarici ölkələrdə də uğurla çıxış eləyən tələbələri var.
şəxsən Fidan xanımın və mənim 14 tələbəmiz var ki, onlar beynəlxalq müsabiqələr laureatlarıdır. Başqa deməli müsabiqələrin laureatlarıdırlar, diplomatlarıdırlar. Bu gözəl bir göstəricidir. Xuraman Qasımova sənətində demək olar ki, bütün məqsədlərinə çatıb. Amma bir məsələ onu daim düşündürür. Bəlkə karyerasına opera müğənnisi kimi davam etsəydi, daha yaxşı olardı. Bəlkə onun təyinatı məhz teatr səhnəsi idi. Hər halda yenidən səhnəyə baxdıqda aktrisa özünü görür. Uğurlu partiyalarını və tamaşaçı alqışlarını eşidir. Bizim konsertlara, bizim çıxışlarımıza gələn dinləyicidən hər zaman razı ediriz. Nə gözəl. Çünki onlar doğrudan da böyük bir, bizim üçün qüvvədir, böyük dəstəkdir. Onların alqışları bizi ruhlandırır. Vokalist vaxtilə obrazları paylaşdığı həmkarlarını artıq teatrda görmür. Yaşlı nəsildən demək olar ki, teatrda heç kəs qalmayıb deyir. Xuraman Qasımova isə hələ də səhnədədir. Nailiyyətləri ilə yüksək bir kürsüyə çevirdiyi səhnədə. Bu mərhələyə yetişmək üçün o illərini sərf eləyib, ömrünün fəsillərini geridə qoyub. Maraqlıdır ki, Xuraman Qasımova son sualımızda da öz məsafəli davranışını qorudu. Özünüzü ömrünüzün hansı fəslində hiss eləyirsiniz? Hansı fəslini yaşamaq istəməzsiniz? Bu suallar müsahibimizdə tamam başqa əhval-ruhiyyə doğurdu. O bir yaradıcı insan kimi ani olaraq ana təbiətin gözəlliyinə qərq oldu. Mən təbiəti yenilişməsini belə seyr edərək, baxaraq çox həzz alıram. Ondan sonra mənim üçün qış fəsli gələndə bir pedagog kimi qış sessiyasını həyəcanla gözləyirəm, hazırlaşıram, imtahanlar olur. Ondan sonra bir qədər tətil, istirahət ki, bax bu havaya çıxma, təbiətə getmək xoşlayırıq biz. Gözləyirəm, səbirsizliklə, hər bir fəsli səbirsizliklə gözləyirəm. Xuraman xanımın yeganə ailəsi, çox sevdiyi bacısı, sənət dostu Fidan Qasımova və onun evladıdır. Uzun çəkən söhbətdən sonra da bu xanımın iç dünyası bir sirr olaraq qalır. Düzdür, adətən qadınları xüsusiləşdirən məhz onların sirli təbiətidir. Xuraman xanımınsa daxili təbiəti sadəcə ifa zamanı aşkara çıxır. Ən azı bu zaman onun musiqini necə sevdiyini anlayırsan. Bu sevgini doğma övlada, həyat yoldaşına həsr eləmək ona nəsib olmuyor. Xuraman xanım bütün enerjisini musiqiyə həsr edib. Yəqin budur, eşitdiyiniz bu gözəl soprano səsi bu qədər mükəmməlləşdirən.